hem bihim sen hem sallallahu muhammed ibn-i muhammed celle ve mehdi vilayet ve kanalın taslağın her birisi fethetmesi için alamlayan her birisi sağ olsun. Muhammed ve acil ferecahım aziz ve hörmətli Vilayət TV kanalının tamaşaçıları hər birinizi Mərifət Çeşməsi verilişindən salamlayıram. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizləri bu verilişdə. Dəyərli izləyicilər, verilişimiz Vilayət TV kanalından canlı yayıma gedir. Sizlər də bu canlı yayıma qoşulun, öz suallarınızı soruşun və televiziyadan əlavə həm YouTube kanalından, həm də ki Facebook kanalından eyni zamanda canlı yayımlanır. Əgər televiziyadan izləyə bilmirsinizsə və ya onlar ki, televiziyadan izləyə bilmirlər, xəbər verin ki, YouTube-dan ya Facebook-dan da baxa bilərlər və ekranda gördüyünüz əlaqə nömrəsi ilə öz suallarınızı bizə yazın, göndərin. Bugünkü verilişimizin mövzusu Əhl-Beytin vilayəti barəsindədir. Bildiyiniz kimi, ən mühüm məsələ həm Quranda, həm hədislərimizdə Əhl-Beytlə bağlı onların vilayətidir. Onların vilayətin qəbul etməkdir ki, insanın imanın artırır və əməllərin qəbul olmağına səbəb olur. Biz ötən verilişimizdə bu barədə bir sıra məsələlərə toxunduq. Artıq bu mövzuda ikinci verilişimizdir ki, ötən verilişdə dəyərli qonağımız vilayətin mənasına toxundu ki, vilayətin mənası nədir? Vilayətə üç məna ustad qeyd elədi. Biri rəhbər mənasında, qabaqcıl mənasında və digəri isə Əhl-Beyt mərcəyyət, dini mərcəyyəti var. Yəni, hər bir kəs dini məsələlərdə onlara müraciət etməlidir. Və digər mənası isə kamil insan mənasındadır ki, inşallah bugünkü verilişimizdə bu üç mənaya geniş şəkildə ustad izah gətirəcək. Sona qədər bizimlə olun və verilişimizin qonağını canı dillə birlikdə dinləyin. Qonağımız Hüccətül-İslam Vəl-Müslümin Ustad Hadsayver Ustad Hadsayver ağadır. İnşallah birlikdə söhbət edəcək. Yarım saat təqribən ustad söhbət edəcək. Sizə öz qarşınıza gələn sualları yazın, göndərin. Yarım saatdə çalışacaq, sualları cavablandıraq. Ustad, salamun aleykum, çox xoş gəlmişsiniz. Aleykum selam ve rahmetullah. Ben de siz hürmetli cənabı, aziz tamaşaçılara selam arz edirim. Teşekkür ederim ustad, Allah razı olsun. Ötən verilişdə vilayətin həm əhəmiyyətindən danışdıq, həm də mənalarından, amma geniş şəkildə izah olunmadı. İnşallah bu verilişdə geniş şəkildə izah edin, biz də dinləyək. Bismillahirrahmanirrahim. Və cəalnahum əyimmətən yəhdunə bi əmrina. Vilayət termini Quranda ərz elədik, üç sahədə işlənibdir. Bir, imamət və rəhbərlik sahəsində. İki, hüccət və sənəd olaraq sahəsində. Üçüncü də kamil insanın yuxarı dərəciyə çıxmağı o həddə ki, eləyə bilsin, qəlblərdə təsir qoysun, o həddə ki, eləyə bilsin, aləmdə təsir qoysun, Vəliyullah ki, eləyə bilər təkvini vilayəti ilə, yəni o varlığında dəyişiklik, kəmala tərəf dəyişiklik ilə aləmə ruh olsun, aləmə eləyə bilsin, təsir qoya bilsin. Biz istəyirik bunların qeydaq bir İmamət kəlməsi ilə də bunu müqayisə eləyək. Quranda imam kəlməsi də işlənibdir. Vilayət nəzərdə tutulub. İmam Quranda birinci, elə üç mənanı yerləşdiriblər. İmam kəlməsi deyəndə hər üçünü də imamın bir növ funksiyasıdır. İmam lüğəti Quranda nə o imamət və rəhbərliqdir ki, biz başa düşürük. İmam lüğəti Quranda biraz mənası dərindir. Ustad, Quranda imam kəlməsi həm müsbət mənada işlənib, həm mənfi mənada. Müsbət mənasında. Vilayətdə belə bir məna yoxdur. Vilayətdə yox. Niyə? Quranda vilayətdə də var. Şeytan vəlidir.
O da var. Amma biz müsbət tərəflərin hələ danışırıq. Şeytan da o üçüncü mənada ki dedik təsir eləyər, öz dostlarına təsir eləyər. Onları qeyd edəcük, bunları xırdalayəndə, danışanda izah eləyəcük ki, vilayətin bir şeytan vilayəti var. Bir tohid istiqamətində, Allahın vilayətinin əsasında insan vilayəti vardır. Şeytanın vilayəti budur ki, vəsvəs eləyər. Hətta Quran deyir ki, vəsvəsəsiniz sözünə baxsın, getdiksən onun caynağına girəsən, əsiri o olasan. Bir növ əsir olmaq, yəni onun vilayətinə düşmək. Daha Quranın bir əcib termini nə var bu barədə? Bu sual buyurduz, ərz edirəm, bəhsimizə çox hələ dəxli yoxdur. Quran buyurur ki, səvvələ ləkum şeytan. Şeytan təklif eləyər. İlk mərhələdə. İlk mərhələdə tövsiyədir, təklifdir, bir növ xeyrxahlıq paltarıdır. Biraz ki, səndən sonra əşşeytan yəmurukum. Əmr eləyir. Göstəriş verir, dəstur verir, bir rəhbər olaraq elə bir təsdir verir. Bu nədən irəli gəlir? Çünki o yavaş-yavaş əsir olur. Bəli. Əvvəldə əsir deyil, ona xeyrxahlıq paltarı iləndir. Sözə baxdı, sözə baxdı, adət elədi, vərdiş elədi. Ruh uyğunlaşdı günahla, ruh ünsiyyət tapdı ayrılıq yolu ilə. Ona görə dəstur verir, oldu əsir. Vilayət o sistemdə də var, amma dairəsini ərz edəcək. Biz bu iki söhbət eləyirik, o müsbət vilayət, kəmal vilayətidir, kəmal imamətidir. İlahi vilayət. İlahi vilayət. İmam termini Quranda təhcə siyasi və ictimai hakimiyyət mənasında deyil, o birinci mənayı ki, vilayətə dedik. Vilayətin birinci mənası hükumət və rəhbərlik mənasındadır. Məsələn, Əmirul Müminin Peyğəmbərdən sonra rəhbərdir. Yəni, Qədirxum onu istəyir desin. Qədirxum buyurur ki, mən kuntum ola, fəhaza məliyum ola. Mən kontu vəliyyuhu, fəhaza əliyyun vəliyyuh. Mən kimin vəlisiyəm, əlid onun vəlisidir. Həm mola kəlməsi işlənibdə, həm vəli. Bu vəli rəhbərlik mənasındadır. Peyğəmbərin imamət məqamı var idi, bu vəlilik məqamı var idi. Onu Peyğəmbər buyurur ki, mən ki vəliyəm, sizə bu da vəli. Amma mümkündür, deyək, vəli kəlməsi bu kəlmələrdə də elə birinci məqamı da tutur, ikincisi də, üçüncüsü də. Çünki bu üç dana işlənir, bəzən mümkündür vilayət sözü ilə üçünü ihtiva eləyə. Məsələn, Əmirul Müminin həm vəlidir birinci mənada, həm vəlidir ikinci mənada, həm vəlidir üçüncü mənada. Doğru. Yəni, həm rəhbərdir, Qədirxumda nəsb olaraq, həm sənəddir, hüccətdir, olul əmr olaraq, ki, itaat eləməli yox, cümlələrini, sözlərini, davranışını və həm kamil insandır. Təkvini vilayətə malikdir. Ruhən batinlərə təsir qoyandır. Amma mümkündür bir şəxsi birinci məna vilayət olmaya, ikinci, üçüncü məna ola. Hazret Zəhra sallallahu əleyhə. Həm kamil insandır, həm sözü sənəddir, çünki məsumdir, amma rəhbərlik bu mənaya ki, hakimiyyət verilsin ona, yox, hakimiyyət verilməyibdir. 12 dənə imama hakimiyyət verilibdir. Rəhbərlik o mənada. İki mənayı vilayət Hazret Zəhra sallallahu əleyhə də cəmdir, üç mənayı vilayət Əmirul Müminində cəmdir. Və bu eləyə bilər, əgər vilayəti biz dərəcəyi mənələsək, bir sıra ariflər, bir sıra Allah uliyaları mümkündür üçüncü mənayı vilayətin bir dərəcəsinə şamil olalar. Bunlar kəramət sahib olalar. Bunlardan bir təsirlər aləmə, ruhlara, qəlblərə baş tuta. Nəfəslərinin təsiri ola, sözlərinin qəlblərdə bir məxsus təsirləri ola. Ruhlarında ayrı aləmə eləyə bilərə təsir qoysunlar. Üçüncü mənada ola, Allah uliyalarından olalar. Allah uliyaları həsridəyi məsumlara. Hətta məsumluq da şərtidəyi uliyalıqda. Üçüncüdə. Dərəcə dərəcədir.
Yani mümkündür bir aşağı dərəcə vilayətdə, təkvini vilayət deyirlər, bir insan içi paçlığını qoruyubdur, həlal həramını qoruyubdur, riayət eləyib malik ola. Pəs bu üç məna birləşə bilər də bir şəxsidə, ayrıla bilər də bir şəxsidə. Amma imamət termini, imamət Quranda nədir? Aya imamət yani birinci məna, yani təhcə rəhbərliq, imam termini budur. Biz Quranın ayələrini araşdıranda görürük yox, imamətin mənası da Quranda bir üçüncü məna ilə birləşir. Kamil insandır. Həm kamil insanda təsir qoyur, cində ərz eləyəcəm ayələrini. Həm Allahın tərəfindən təyin olur nəyə? Bir rəhbərliğa, Allahın tərəfindən başçılığa, bu insanlar itaət eləsinlər onu. Bir xüsusi bir bunların cəmləşməsinə deyirlər imamət. Mərhum Əllamə-i Təbatəbayi bu bəhsi iki ayədə izah eləyibdir. Çünkü iki tane ayet var, peygamberler imam olublar. Biri Bəqara suresi 124. Bəqara suresinde Hz. İbrahim barəsindədir, bəli. Bir de Enbiya suresindədir. Bir tane Enbiya'ya oxşar var Səcdə suresinde. Onlar mənaları oxşardır. Bəqara suresinin 124. ayetinde buyurur ki, Allah-u Mutal Hz. İbrahim'i imtihan elədi. İmtihandan çıxdı, fəətəmməhunnə, imtihandan çıxdı, onda buyurdu, mən səni imam edirəm. Burada çoxlu sözlər var bu ayədə. Ki, bu xatirəçi aydınlaşsın, mən istəyəm bəzi nüktələrin deyim. Əvvələn bu ayədə Peyğəmbər idi Hazreti İbrahim. Adi adam deyildi. Doğru. Hardan deyiruq Peyğəmbər idi? Bir menzurriyyəti sözündən. Deyim, mənim nəslim də bu imamətə çatar. Quranda ayrı ayələrdə vardı ki, İbrahimə Allahu Teala uşaq verib. O vaxt ki, məyus idi, qoca bir peyğəmbər idi. Təbii yolu ilə məyus idi ki, məndə uşaq ola bilər. O zamana qədər də övladı yox idi. Övladı yox idi. Hətta təəccüblə soruşdu ki, mənim həyat yoldaşım sonsuzdur, uşaq olmaz biləsindən, mən də qoca yaşdayım, bu nə cür ola bilər uşaq olsun, buyurur Allah belə istəyibdir. Pəs zorriyyəti zahir söz budur ki, uşağı var. Zahir söz budur ki, bu nəsli var, nəslinin fikrindədir. Ki, insan nəslinin mənəvi məqamının da fikrində olmalıdır. Fəqət nəslinin maddi vəzifə, iş, gücü zatlarının fikrində olmamalıdır. Bu, bir dünyasını fikirləşməməlidir. Burada menzurriyyətin də nüktəsi vardır. Nəslinin mənəvi məqamlarının da fikrindədir. Hər halda bu bir şahidçi peyğəmbər idi. Çünki o bir sayələr deyir, peyğəmbər idi, qoca bir peyğəmbər idi özü də. Uşaq, oğlad verildi. Hətta o oğlad bişarətini o mələklər verdi ki, Həzrəti Luta getdilər, əzab məsələsini dedilər. Yəni, hamam mələklər gəldilər İbrahimin yanına, oradan da getdilər Həzrəti Lutun nəzdinə. İkinci şahid bu ayədə imtihanlardır. Ki, buyurur, Həzrəti İbrahimi biz imtihan elədik. İmtihanlardan tamamladı imtihanları, ondan sonra dedik imam. Yaxşı, bu imtihanlar nədir? Müfəssirlər, istər əhli sünnət, istər Əhl-i Beyt məzhəbinin müfəssirləri rivayətlərə əsasən, sahabələrin sözünə əsasən bu kələmat, bu imtihanları biri İsmailin qurban kəsməsi, İsmaillə Hacərin köçdürülməsi, Məkkədə məskunlaşdırılması bunlar cinə amandır o vaxtı ki, Peyğəmbər idi. Doğru. İmtihanların çoxu baş tutub o vaxt iki peyğəmbər idi. Bunları demaqdan istəyirəm nə deyim? Pəs bir imamət bir məqamdır. Nübüvvətdən sonra verilibdir peyğəmbərə.
Pes nübüvvət funksiyası deyil. Nübüvvətin işləri deyil. Peyğəmbərliğin olan vəzifələr deyil. Peyğəmbərlikdə olan göstərişlər deyil Allah tərəfindən ki, öhdəsindədir Peyğəmbərin. Və nədir? Mərhum Allahımə buyurur, və nədir? O ki, Peyğəmbərlik deyil. Peyğəmbərliğin öhdəçiliği deyil. Çünki bir de ayrı öhdəçilikdir. Çünki Peyğəmbər idi. Bu ayet iki tane gözəl müctəsi var. Biri budur ki, əvvələn imamət ki, Qur'an danışır, o imamət bir məqamdır. Mənəvi bir mənsəbdir. Mənəvi bir dərəcədir. Yəni o zahiri xilafət deyil. Zahiri rəhbərlik deyil. Təhcə, indi görəcük nədir? Mümkündür rəhbərlik onun içində ola. Yox, Allahdan verilən bir təyinatdır. Yəni bir məxsusi təyinatdır. Necə peyğəmbərlik bir təyinatdır Allahdan? Baxın, bizim indi məsələn cəmiyyətdə deyirik işləri say. Deyir müəllimlikdir, ticarətdir, təkimlikdir, bir cür sayısan. İndi gələk Allah tərəfindən deyək, Allahdan xüsusi təyin olunmuş işləri say. Peyğəmbərlik. Peyğəmbərlikdir, risalətdir, deyirik imamət dökürdü. Çünki Allah əvvələn təyin edir. Bir imtihanlardan sonra təyin edir. İbrahim müraciət edir Allah, sən benim nəslimi də bu iş görə bilərsən. Onlara da imamlıq verə bilərsən. Bəs təyinat da Allah tərəfindən. İmam hər nədir? Rəculun ilahiyyun. Bir ilahi şəxsiyyətdir. İmamət hər nədir? Nübüvvət xəttində olan oxşar bir şəxsidir. Necə nübüvvət bir xüsusi təyinatdır? Elə bir hərbiçidə, hərbilərin bir ulduzlarla təyinatları olar da. Bir dərəcədir. Bəli. İstəyirəm deyim, bu ayədə görsənir ki, necə nübüvvət Allah tərəfindən təyin olunur? İmamət də hər nədir ki, ox, deyəcəm, o Allah tərəfindən təyin olunur. İndi zahiri hükumət də olsa Allah tərəfindən təyin olunur, mənəvi hakimiyyət də olsa, mənəvi batini hakimiyyət də olsa Allah tərəfindən. Allah tərəfindən təyin olmağı bu ayədə hökmən bilinir. Bir də ağır bir məsuliyyət olmağı bu ayədə hökmən bilinir. İmtihanlardan geçəndən sonra özü də Allahu Teala hələ söz vermirsən nəslin hamısı imam olacaq. Deyir zalim olsa olmaz. Bəs məlumdur bir ağır bir məsuliyyətdir, zahiri bir işdəyir. Allah imtihandan keçidir. İmtihandan qutulandan sonra deyirsən imamsan, bu proses də göstərir bir ayrı bir ağır bir məsuliyyətdir, öhdədarlıqdır İbrahim Peyğəmbərin üzərində qoyulur. İndi bu ayədən imamət düşüncəsinin Peyğəmbərlik düşüncəsindən hətta yuxarılığı da bilinir. Bu şübhə yaradılmasına demiruq imaməli Hazreti Məhəmməddən üstündür. Bu sözü biz demiruq. Deyiruq imamət. Çünki Hazreti Məhəmməd sallallahu aleyhi və aleyhi və səlləm imam idi də. Bəli. Nəbi idi də, imam idilər. Bu peyğəmbər, sonuncu peyğəmbər Xatəmül Ənbiya, necə Həzrət İbrahim öcür idi? Əsən İbrahimi peyğəmbərlər hamısı imamdır. Niyə? Çünki Allah buyurdu, sənin nəslindən zalimlərə fəqət çatmaz. Pəs hər kim sənin nəslindən peyğəmbərdir, məsumdur da. Bəli. Pəs imamət ona çatar. Yəni, ustad, hər iki tərəfdən, həm İshak tərəfdən, həm Həzrəti İsmail tərəfdən. Bu ayəm, bəli. Zorriyyə İbrahim, hamısı imamdır. Əllamə bir istifadə də bu. Bir maraqlı nüktə də var bu ayədə. Heyfim gəlir. Bu, Quranın bu ayələri əcibdir. Ayə belə deyir ki, La yənalu əhdi əz-zalimun. La yənalu əhdi əz-zalimin. Demir, zalimlər mənim əhdimə çatmazlar. Deyir, mənim əhdim yenməz zalimlərə. Mənim əhdim məndən gəlir. Onu mən zalimlərə yendirən mərəm. Bu əhd, bunun dəyəri var. O hər dərəcəyə yenməz.
Yəni burada Allah tərəfindən verilməsi göstərilir. Allah tərəfindən verilməsi göstərilir. Amma birinci şəkildə deyilsəydi, yəni hər kim çalışsa ona çata bilər. Çata bilər. Zalim olma. Və tək zalim olmamaq da şərt deyil. Allah gərək nə niyə? Verə. Verə. Əhsəntə. Allahın əhdidir. Allahın peymanıdır. Allah bir şəxsinə bir yeni bir müqavilə bağlı, yeni öhdədarlıqdır. Hələ Allah tərəfindəndir. Bu ayələr bu nukat görsədir. Amma yine bu sual qaldı. Bilduq imamət ağır bir öhdəçilikdir. Bilduq imamət bir təyinatdır. Bilduq bir imamət Allah əhdidir. Amma nədir? O funksiya nədir cidə? Yine bu ayədən çıxmır. Mərhum Əllamə Təbatəbayi rəhmətullah əleyh təfsir ki yazıb hələ nəziri yoxdur, tayı yoxdur. Budur ki, bu aça, bu qıfıllar açır. Bu ayə ayrı ayə ilə izah olunubdur. Bu ayə ayrı ayə ilə təkmilləşdirilibdir. Bunu burada imamətin əsli varlığı, bu ki, ərz elədim, ilahi bir təyinat olaraq buradan bilinir. Amma nədir, mahiyyəti nədir? Burada imamətin varlığı, vücudu bilinir. İmamət də bir ilahi bir dərəcədir. Amma bu ilahi bir dərəcə mahiyyəti nədir? Ayrı ayə bildirir. O ayədə cinə peyğəmbərlər barəsindədir. Biri Ənbiya surəsində 73-cü ayədir. Allahu Teala burada şəxsləri sayır. Əvvəl İbrahimi sayır. Sonra buyurur ki və nəccəynahu və lutən iləl ərz biz İbrahim ilə nəcət verdik, Lut peyğəmbəri də nəcət verdik, sonra ərz elədim bunlar bir dövrdə yaşayıblar və vəhəbna ləhu İshaqə və Yəqubə biz İbrahimə İshaq verdik, İbrahimə hətta Yəqub da oğlat fəqət yox, nəvə də verdik, nafilətən yəni əlavə. Bunlar hələ oğlat dalınca idilər, biz nəvə də verdik. Və kulləncə əlna salihin, hamısın salih insanları qərar verdik. Özlərində bu səlahiyyət olaraq biz də kəmalı bilələrinə əta elədik. Amma bunlardan sonra vurur və cəəlna hum əymətən. Biz bunların ki adını çəkdik, İbrahim, Lut, İshaq, Yəqub, bunları imam elədik. Ustad, bir sual yaranır zəhnimdə. İbrahim peyğəmbərə bu çətinliklə Allah Taala imaməti verir. Niyə digər peyğəmbərlərdə bu çətinliklə deyil? Onlarda da var idi. Allahu Teala Quranda bəzi hadisələri tərif eləmək üçün, tanıtdırmaq üçün bir peyğəmbərdə onu tətbiq elətdiribdi. Tamam peyğəmbərlərdə nümunə olaraq o prosesi orada izah eləyibdi. Amma o bizlərdə də aman proses ayrı mənada var idi. Yəni, imtihanlar fərqəli idi. İmtihanın növü fərqəli idi və illə imtihan, hər peyğəmbər, əsən, hər vilayət öz dərəcəsinə uyğun imtihanı vardı. Əl-bəla lil-vila. Bəla burada müsibət mənasında da, imtihan mənasında. İmtihan vilayətə münasibdir. O, istər vilayət birinci mənaya, istər vilayət o üçüncü mənaya. İnsan imtihana uyğun kamilləşir. İmtihana uyğun Allahın təyinatına yetişir. Sonra devamında buyurur və cəəlnahum əyimmədə. Yine buyurur, biz bu insanları ki adını çəkdik, imam dilədik. Ərz elədik, bu əyim İbrahim də buradadır. Bəs məlumdur o imami ki, nicə ilə çilin nasi imama, bu imam o imamdır. Sonra Hazreti İbrahim desən bu, adı var burada. Yaxşı, o imamət məqamı ki, nübüvvətdən ayrıdır. Onu Bəqərə surəsində istifadə olunur. Biz bunlara imamət verdik. Yaxşı, neynəsinlər? Yəhdunə bi əmrinə. Hidayət etsinlər Allahın əmri ilə. Bunu bunlar peyğəmbərlər edirlər, dostlar. Hidayət etsinlər bizim əmrimizlə. Yaxşı. Mərhum Əllamə cinə burada bu ayənin izahında həqiqətən qoğa deyərik biz. Yəni, həqiqətən öz
okuyan elmini gösterdi. Burur emr lügat manasında değil. Emr Kur'an'da termindi. Kur'an'ın gerek diliyle tanış olasan. Ben. Buruç Kur'an değil, lahul halk ve lahul emr. Halk da Allah'ın de, emr de Allah'ın de. Bes malumdu, bir halkı var, bir emr var. Halaka var, emre var. Halk da Allah'ın da, emr de Allah'ın de. Yaxş, emr nedir? Biz halkı biliyoruz nedir? Yaranış. Burur innemâ emruhu, izâ erâde şey'en en yegûle lehu kon. Fayakun. Bu ayet, o ayetle bir yerde olanda ve ma emruna illa vahide görünür ki için o yaranış var alemde. Ustad, elə burada saxlayaq, qalanı fasıldan sonra dinləyək, çünkü söz uzundur. Değerli seyirciler, kısa bir fasıla ayrılırıq ve bunda qeyd edim ki, eyni zamanda ki televiziyadan izləyirsiniz, YouTube'dan ve Facebook'dan da canlı verilişi izləyə bilərsiniz. Yəni, əgər bir zaman evde olmadınız, televiziya karşınızda olmadı, elə telefondan da açıp bu mərifət çeşməsi verilişinə baxa bilərsiniz. Saatı dəyişmir, hər gün Bakı vaxtıyla saat 7-də başlayır və 1 saat yayımlanır. Canlı olduğu üçün artıq əlaqə nömrəsi də yaradılır tamaşaçılarla. Ekranda gördüyünüz əlaqə nömrəsi ilə bizimlə əlaqə saxlayıb öz suallarınızı göndərə bilərsiniz. Mövzu da çox əhəmiyyətli mövzudur. Təbii ki, bu mövzuda da tamaşaçıların sualları çoxdur. Ekranda gördüyünüz nömrə ilə yazın və ya səs göndərin. Öz suallarınızla bu verilişdən cavab alın. Bizimlə qalın. كم ذا استقى من المصطفى أعداد من المصطفى أعداد علي له الخلد والمرتضى كم ذا ارتقى الأمجاد والفارس الشوم عند اللقاء بسيف فعلى عصره رونقا ونور بدا وكاد وكم علم الناس معنى النقا وربك من الأشهاد وربك من الأشهاد Bəli, dəyərli izləyicilər, verilişimiz davam edir. Mərifət çeşməsi verilişinə baxırsınız. Bu gözəl veriliş hər axşam yayımlanacaq və hər axşam izləyin. Təbii ki, mövzular fərqli-fərqli olur və fərqli qonaqlar dəvət edirik ki, həm maraqlı olsun, həm də ki, İslamın müxtəlif necə deyirlər, cəhətlərinə nəzər salaq, müxtəlif cəhətlərdən elmimizi artıraq, həm Qurandan, həm tarixdən, həm əhkamdan, həm yəni hər bir cəhətdən söhbətlər olunur. Onlar ki, sifariş olunur bizə ki, dindən onları öyrənək və çalışan həm özünüz davamlı baxın və həm də ki, dostlarınıza, tanışlarınıza, qohum, əqrəbəyə və sosial şəbəkələrdə
yayın, paylaşın, inşallah hamı baxsın, bəhrələnsin və bu xeyir işdə siz də savab aparın. Və bunu da qeyd edim ki, bəzən insan Facebook'da, Instagram'da saatlarla vaxtını boş-boş keçirir və müxtəlif videolara, müxtəlif şəkillərə baxır ki, nə onun dünyasına bir xeyir var, nə ahirətinə. Amma belə bir verilişlərə baxmaq həm insanın elmini artırır, mərifətini, ilahi mərifətini artırır və həm də ki, bir növ ibadətdir. Çünki insanın ibadəti həm gözü iləndir, həm qulağı iləndir, həm eşitdiklərini. Baxır, insan nəyi görür, nəyi eşidir. Əgər ilahi bir mövzu olsa, ilahi bir söhbət olsa, təbii ki, bu da ibadət, Allaha ibadət olur. Amma əgər şeytanı bir şey olsa, bu da şeytana ibadət olur. Çalışaqın ömrümüzü ilahi ibadətdə keçirdəyin. Elə Facebook'da ki, bizi izləyirsiniz, elə oradaca da yaza bilərsiniz. Videonun şərhində öz suallarınızı yaza bilərsiniz və həmçinin YouTube'da və ya ekranda gördüyünüz WhatsApp nömrəsi ilə də bizimlə əlaqə yarada bilərsiniz. Səsli, yazılı şəkildə, zəng edərək, hər bir şəkildə ki, sizə rahatdır. Çalışın, qoymayın qəlbinizdə, şübhələr qala, suallar qala. Həm özünüz mərifinizi artırın, həm də o gözəl suallarla qoyun, cəmiyyət də bəhrələnsin, istifadə etsin. Əhl-i Beytin vilayətindən danışırdıq ki, ustad Quranda vilayətin və xüsusilə imamətin mənasına işarə edirdi və iki dənə ayə işarə etdi ki, biri Bəqərə surəsində, digəri isə Ənbiya surəsində idi ki, Allah buyurur, biz Həzrəti İbrahimi imtihan edəndən sonra ona imamət məqamı verdik. Ənbiya surəsində də kimlərə imamət məqamı verib onların adını sayır. Buyurun, ustad. Bəli, yetişdik bu mövzuya, bu qismətə ki, imam hidayət edir əmrinə. Siz buyurdunuz ki, Peyğəmbər də əmrinə hidayət edirdi. Bəli. Allahın dəsturu, əmr burada dəstur mənası olsa, Peyğəmbər də Allahın dəsturu ilə hidayət edir. Amma ərz elədim, əmr termindir, lüğətdə. Quran buyurur, ləhul xəlq və ləhul əmr. Xəlq də Allahındır, əmr də Allahındır. Bəs məlumdur, bir xəlq var, bir əmr var. Yaxşı, əmr nədir? Buyurur, əmr budur. İnnəmə əraad əmruhu, izə əraadə şeyənən yəqulə ləhu, kon fəyəq. Əmr o varlıqlardır ki, anla yaranır. Aləmdə iki növ yaranış var. Tədrici yaranış. Bir tədrici yaranış. Xələqə sözü bir umumi mənası var, yaranış mənasındadır. Ki, aləm hamısı məxluqdır. Aləm hamısı xilqətdir. Amma ləhul xəlq və ləhul əmrin ayəsində görünür ki, xəlqin bir ayrı mənası da vardır, əmrə müqabil. O nədir? Tədrici yaranışlara da xəlq deyərlər. Tədrici yaranış. Bir sıra yaranışlar var, tədricən yaranır. Məsələn, bir insan istəsə bütün üzvləri kamilləşsin, 9 ay çəkər. İndi minimum var, 6 ay çəkər, maksimum var, 13 ay çəkər. Normali 9 ay ananın rəhimində bu mərhələ-mərhələ, ələqətən, muzqətən, əzamən, ləhmən görürsən, olur bir dənə cism, bədən baxımından bütün bədən, insan bədənin üzvləri olur. Buna deyirlər xəlq. Amma bəzi varlıqlar var, bunlar tədricən yaranmazlar. Kon fəyəkun. Bir anda. Ol, olar. İnsan bədəni ol, olar deyil. İnsan bədəni ol, 9 ay olar. Doğrudur. Amma ruh, fənəfəxtu, üfürdüm. Bu nəfəxtu, ləfzin o darısqallığıdır. Nə bu mənayı ki, doğudan üfürülür? Bəli. Üfürdüm, yəni bir anda yarandı. Fənəfəxtu fihi min ruhi. Ruh üçün anda yaranar, tədricən yaranmaz. Allah burada min ruhi, min əmri də ola bilər.
Çünki bir yerdə ki Allahdan sual edirlər, yəni peyğəmbərdən sual. Bəli, bəli, min əmri deyilə. Yəsəlunəcə ruh, qul ruhu min əmri. Yəni İsra surəsində də vurur, səndən soruşarlar ruh barəsində, ruhun həqiqəti nədir? Cavab ver ki, ruh əmr aləmindəndir. Əmr aləmi nədir? Anda yaranmaqdır. İnnəmə əmruhu. Bunlar hamısı bir-birini təkmil edir. Doğrudur. Hətta ulul əmr də bunları təkmil edir. Əmrə sahib olanlar ani varlıqlara təsir qoyanlar. Əmr aləmi ilə əlaqədə olanlar. Yəhdunə bi əmrinə də bu silsilədəndir. Peyğəmbər vəhy ilə hidayət edir. Əmr ilə yox. Peyğəmbərin öhdəçiliği budur ki, Cəbrəil nə gətirir, onu çatdırsın. Amma İmam Mələkut aləmi ilə hidayət edir. Əmr aləmi ilə yox. Haman Mələkut aləmi, əmr aləmidir. Mələkuti varlıqlar hamısı anda yaranan varlıqlardır. Mələk də cürdür, ruh də cürdür, hamısı bunlar bir ani yaranar. İnsanın ruhi xasiyyətləri döcürdü. Bir anda insan qərarlaşır, iradə edir. İradə bir anda baş tutar. Mən təsbim tutdum, qərarlaşdım. Andı. Mən bunu ayrı ərz edeyim də. Bir həkim, mümkündür vəzifəsi bu ola ki, nə biləsinə deyirlər, onu desin. Bu, peyğəmbərdir. Kitab dərs deyir. Kitabı dərs deyir. Məsələn, universitetdə veriblər, bu tip kitabını sən dərsdir. Özündən bir söz demir. Bu tipi onlara çatdırır. Doğrudur. Buna deyirlər, ma aleyna illəl bəlax. Yəhdunə bil vəhy. Yəhdunə bil kitab. Amma bir həkim də gəlir Banisiyadadır. Universitetdə deyil. O kitab da oxuyubdur. Bəli. Onun da məlumatı vardı. İstər buna birbaşa vəhy ola ki, o peyğəmbərlər ki, imam olublar. İstər yox, peyğəmbərə vəhy olub, indi bu şəxs tamam o vəhyi peyğəmbərin vasitəsi ilə öyrənibdir. Hər nə Rəsulullah gətiribdir, Əmirul Müminə də öyrədibdir. Hər halda kitaba alimdir. Hər halda dinə alimdir. Amma orada istəmir dini dəstəsin. Orada insanın ruhunu tanıyır imam. Bu həkim də insanın bədənini tanıyır. Gör ki, bu bədən bu xasiyyətə malikdir. Yaxşı. O tip bilmində oxumuşuq ki, soyuq dəyənə bu dərmanı verir. Bəli. O dərmanı verir. Oxumuşuq ki, filan xəstəliğə bu dərmanı verir. Burada fəqət kitab demir. Kitabı şəxsin xasiyyətlərini tanıyaraq tətbiq eləyir. Praktikidir. Təlim xasiyyəti deyil. Peyğəmbərlik təlimi xasiyyətdir. İmamət praktiki xasiyyətdir. Müalicəvi xasiyyətdir. Amma həkim ilə fərqi budur ki, həkim bədənə aiddir, imam ruha aiddir. İmam istəyir insanın ruhunu, o dini ki, onun öyrənilibdir, istər özü o dini gətiribdir. Məsələn, İbrahim Peyğəmbər Allah-u Teala mushaf verib, o mushaf istəyir həyata geçsin insanlarda. Bir tərəfdən də mələkut şinasdır, yəni ruh şinasdır da. Ruhun xasiyyətlərini də bilir, ruhun xəstəliklərini də bilir, ruhun mərhələlərini də bilir. Fəqət çatdırmır, yolu görsətmir, yolu aparır da. Peyğəmbər yolu görsədir. Doğru. Amma imam insanların ruhunun dərəcələrinə uyğun olaraq ruhlarını aparır. Buna deyilə imam. Ruhda təsir qoymaq, ruha, ruhun xasiyyətinə münasib qida vermək. Yəhdunə bi əmrinə, yəni bu. Hidayət edirlər bunlar bizim əmrimizin vasitəsi ilə, bizim aləmi əmrinə bağlanmaq vasitəsi ilə, nə vəhy ilə. Mərhum əllamə buyurur ki, bu hidayətin tərif, bu imamətin tərifidir.
Çox gözəl, çox təşəkkür edirik. Suallardan bir neçəsini cavablandırıq. İnşallah vaxtımız qalsın, yenə qaydarıq söhbətə. Dəyərli izləyicilər, sizlər də öz suallarınızı yazın, göndərin. Dəyərli qonağımız cavablandırsın. Salam. Rəcəb ayının necə edək qədrini bilək? Bəzən qəflət edirik, əlimizdən gedir. Rəcəb ayı artıq bir neçə günlərdə gedib usta. Girişdi insanın özünü tapmağına. İnsan Rəcəb ayında özünü biraz sirkələməlidir. Ta qonaqlığa hazırlaşsın. İnsan qonaq gedəndə libasını təmizləyər, özünü təmiz vəziyyətdə başını darayar, neynəyər, bu hazırlaşar qonağa. İnsan ruhu da cürdü. Biz Ramazanda sırf qonaq gedək. Bu iki ay qonaqlığa hazırlıqdır. Pəs qonaqlığa hazırlıq nədir? Orada nə qonaqlığıdır ona hazırlaşaq? Orada ilahi, mənəvi süfrədir. Orada insan layiq olur, Allahın qonağı olsun. İnsan layiq olur, məxsus rizqdən qidalansın. Gərək tövbə eləyə, gərək özünü biraz təmizləyə, özünü biraz nizarət eləyə, özünü biraz kəşf eləyə, özünü biraz tapa. Rəcəb ayında ilk budur ki, insan yavaş-yavaş işlərini təmizlədə və ibadətini, duasını yavaş-yavaş çoxaldı. Biz baxırıq, görürük, bu üç ayda dualar çoxalır. Bu üç ayda oruc tövsiyə olunur. Bu üç ayda bir sıra müstəhəbbi əməllər çoxalır. Niyə? İstəyirik yavaş-yavaş insan özünün bir nuraniyyətini qeyissin, özünə bir qeyissin, Allahın qonaqlığına layiq olsun. Bəli. Ustad, doğru buyurursunuz, amma bunu necə eləyək? Yəni, necə o qəflətdən çıxaq, bu dediklərinizi həyata keçirə bilək? Bir yazı budur ki, insan özünə proqram yazadım. Yəni, mən bu günlərdə bu oruç tutacağım, bu namazı qılacağım. Elə imamların bu iki dualar yazıblar. Bir alimin bir araşdırması var idi. Dedi, dualar iki yazıblar bu üç ayda. Mümkün deyilə 24 saatin hamısını ixat eləyə. Sonra deyək, təhlil eləmişdi ki, bunun bu mənası budur. Həncə, işi bıraq 24 saat dua ilə, ayrı işlərdən qəflət ilə. Bu mənası budur ki, ha vaxt fürsətin olsa dua var, ha vaxt fürsətin olsa namaz var, qaçma. Bəli, Ustad Qərati belə bir misal çəkirdi. Bu mövzuyən bir neçə misalları vardı. Bir də bu idi ki, məsələn, gedirsən vağzala, hər saatda avtobus çıxır, məsələn, Gəncəyə, ya nə bilim, Lənkərana, avtobus var, hər saatda geçsin. Dua da belədir. Və ya, məsələn, gedirsən... Həs bir proqramdır. İnsan özünə bir proqram olur. Baxa görə, işinə uyğun, öz yaşayışına uyğun ayrı bir zətlər əlavə edir. Çox gözəl. Quran oxumaq, doruş tutmaq, namaz qılmaq, sədəqə vermaq, müstəhəbbi əməllər əlavə deyə, bir də bunun kənarında nizarət prosesini özünə çoxaldı. Tək proqram yox, bəlkə nəzarət də eləyə o proqrama. Əziz qonağınızı və sizi salamlayıram. Sualım budur. Allah özü vədə verib ki, Quranı özüm qoruyacam. Bu müqəddiməyə əsasən niyə Əl-Əleyhisselamın adı Quranda gəlmədi? Bu sualın müqabilində deyirlər ki, onda Quran təhrif olardı. Bəs Allah demir, Quranı özüm qoruyacam. Allah Quranı elə öcü şeylərlə qoruyacaq da. Möcüzə ilə qorumur. Quran möcüzə ilə qorulmur. Quran bir sistemdə gəlib ki, o sistemdə daha Quranı təhrif eləmək maraq heç kimdə yoxdur. Əsən, bu sualı mən ayrı cür verim də. Yəni, əsən, gətirək ayrı sahədə. Quran deyil, biz iki qrub ayələrimiz var. Müteşabih və Möhkəm, Al-İmran surəsində üçüncü ayədir. Buru ki, bizim ayələr, Quranın ayələri iki modeldir. Möhkəm ayələr və mütəşabih ayələr. Sonra buru ki, möhkəm ayələr bu Quranın analarıdır. Yəni, istəsən mütəşabih ayələrin mənasını biləsən, yolda var. Qaynaqda bunlar. Qeytər anasının kənarında görəsən ki, bu balanın mənası nədir?
Əgər Allah baxır, ya Allah cəlir, ləysə kəmislihi şey. Ləm yəkul ləhu kuffan. Onun ayağında məna tapar ki Allah'ın. La yudur ki, o ləbsar. Hər halda, pəs niyə Quran iki nodu? Niyə mutişabih möhkəm var ayələrdə? Allah tamam ayələri möhkəm gətirir da, özü hifz eləyir də. Özü buyurur mən, inna ləhu ləhafizun. Pəs Allah, siz ki Quranı hifz eləyəcəksiniz, pəs niyə möhkəm ayələr hamısını gətirməmsən? Buyurur budur ki, əsən bu hifzin bir sistemidir. Doğru. Allah möcüzə ilə hifz eləmir ki, elə bir nəfər deyir ki, mən bu otağı isti saxlayacağım. Deyirəm ki, Allah, niyə buxarı peçə almışam bura, isti saxlayacağım? Niyə elə peçə ilə isti saxlayacağım da? Doğru. Bir hədis var, maraqlı bir hədis. Deyir Allah, əbəllah, ən yəcril umur illa bi əsbabəha. Doğru. Allah heç vaxt işləri səbəbsiz eləməsi, o qudrəti var, amma işləri səbəblə eləyə. Allah Quranı hifzidən, təhrifdən, batil olmaqdan hifz eləyibdir. Bir sistem elə budur ki, Quranı bir növ eləyib ki, insanlar ki, qəlblərində bir növ xəstəlik var, azma var, onlar getsinlər mütəşabih ayələrin kənarında otursunlar. Təşəkkür edir, Ustad. Deyirlər ki, suallarımız çoxdur. Sualları qısa cavablandırıcı hamısını oxuya bilək. Salam olsun əzizlərə, canan Rəfail müəllim. Biz, əhl-i beyt sevərlər, bu axşam Ocaqnıçad ağanı gözlərdik. Ağa niyə gəlmədi? Ağanın vaxtı olmadı, qonağı var idi. İnşallah növbəti həftədə ağa təşrif gətirəcək. Allah siz əzizləri qorusun və kanalınızı müvəffəq etsin. Sualım ustada budur ki, İmam Əleyhissalam ikinci xəlifə olan Cənab Ömərə xəlifə dövründə niyə kömək edirdi? Axı xəlifəlik haqqı İmam Əlinin idi. Bunu Allah mütəal, özür istəyirəm, Əmirul Muminin özü üçüncü xütbədə izah eləyibdi. Şik-şikliyi xütbəsində. Bəli, orada buyurub ki, iki dənə haqq burada toqquşubdu. Yəni, bizim İslamda bir normal vəziyyət var. Bəli. Bir normal vəziyyətdən fəvqüladə vəziyyət var. Məsələn, mən buna ayrı misal vururum. Bir vəziyyətdə insan ayrısının yerinə girmaq, məsələn, birinin bağıdır, birinin yeridir, torpağıdır, ona girmaq iznisiz, icazəsiz olmaz. Niyə? Çünki qəsbidir. Başqasının haqqıdır. Bir nəfərdə boğulur. Onu da nəcat vermək lazımdır. Gərək o da nəcat verəsən. İndi bunlar bir-birini toqquşaq. Bir nəfər dənizdədir, sən də birinin bağından gərək geçəsən, onu nəcat verəsən. Gözləsən, iznalasan da o öldü. Da iznalmağa vaxt yoxdur da. Bir nəfər bir kisə idi, bir dənə bir qab idi, onu buxça kimi bir zadı idi, möhkəm əli ilə vurur ki, bu nədir? Deyir, bir də vursun, heç nə. Da hamısı sınacaq nədir? Burada da istəsə iznasın da qutuldu. Burada hökm toqquşubdur. Həm mühüm deyirlər Allahın terminə. Burada izn qüvvədən düşür, gedirsən, o adamı nəcat verirsən. Nəcat versə, o iznalarsın. İslam haqqı da bəzən İmamın şəxsi imamət haqqından toqquşur. Toqquşanda sən imamın, inşallah bu cələsələr davamında ərz eləyəcək da, imamın öhdəçiliğidir ki, dini hifz eləsin. Doğrudur. Yəni, sən imam imamətə çatıb, biri də dini hifz eləmək üçündür. İmamət funksiyası sən biri dini hifz eləmək üçündür. Biri, dedik, imamət funksiyası biri budur ki, həkimdir, ruhlarda təsir qoyur. İkincisi budur ki, dini hifz eləsin. Son dini hifz eləsin, dinin ana məsləhətlərində mümkündür, ayrılarına da məşvərət verə. Salam, axşamız xeyr, hörmətli ustadlar. Sual, bəzi yerlərdə deyirlər, filan işdə Allah mələk vasitəsi ilə kömək etdi və ya bəladan qorudu. Yəni, mələksiz olmaz bunu görmək. Bunu başa düşmürəm, xaric edirəm, izah edərdiniz, Allah razı olsun inşallah. Niyə olmaz mələksiz? Vələ aləm nəzminəndir. Allah-u Teala bu aləmin nəzm əsasında qurubdur. Yəni,
olmaz ayrı şeydi. Allah-u Teala bu sistem grubu ayrı şeydi. Kur'an'da buyurur, ben yağış gönderirəm, bu yağışla ağacı becerdirəm, ağacı dirildirəm, ağacda meyve verirəm. Ama Meryem selamullah aleyhanın cereyanında quru ağacı meyve getirir. Ben. Olmaz, yok, olar. Ama adi şəraitdə bu xatirəçi aləmdə nəzm intizam olsun, səbəblərlə baş tutur. Doğrudur. Digər bir tamaşaçı yazır. Salam, eşitmişik ki, ziyarətə gedəndə ziyarət namazını yalnız məsumlara aleyhissalam qılmaq lazımdır. O biri əzizlərə hədiyə namazı qılınır. Bu düzdür. Elə ziyarətlə hədiyə namazı eyni sözdür da. Yəni birini son ziyarət edirsən, sonra müstəhəb də onu o ziyarətə üçün namaz qılasın. Orada da birinə ziyarət eləmirsən axı. Ziyarət baş tutmur. Sən atıya məsələn ölübdü, dəfn olunubdu, onu atanın ziyarətinə getmirsən ki. Doğru. Ziyarətə gəlsin, bəli, ziyarət namazı baş tutar. Bir de zahmet olmasa deyirdiniz, Kur'an'ın ayelerinin nömrələrinin də xüsusi mənası var. O ne deməkdir nömrələrin? Kur'an ayelerinin nömrələrinin də xüsusi. Məsələn, yəni deməkdir, orada da bir rəmzlər, bir sirrlər var. Məsələn, falan surə, bilmiyorum, məqsədi ola bilər, başqa bir şey olsun. Məsələn, falan surə, 200 ayədir, falan surə, nə bilim. Baxın, surə lüğətdə, yəni bir şəhərin duvarı. Bəli. Hər halda hər surənin bir ana məqsədi var. Bu ana məqsədə çatmaq üçün bu ayələr yığılıbdır. Əlbəttə bu bir hələ bax tam aydın olmayıbdır bəşərə. Surələrin tam ana məqsədi. Bu davam, bu yol davam tapmalıdır. Hələ biz Qurandan bəzi balıqlar tutmuşuq. Tam hələ Quran bizə açılmayıb. O okean dibinə gedə bilməmiş. Dibinə getsək görürük, bəli, bu ayə, bu 200 ayədə bu əlaqələrlə bu ana məqsədi çatdırır. Bəli, bəli. O cür məna məqsədi olsa, bəli, ayələrin nəyi var? Bir-birinə burada bir bələm yığılıb, orada ey bələm yığılıb, bu şəhər düzəlib, o şəhər düzəlib, mənası var. Bəli. Digər bir... Mən vaxt az olduğuna görə yalnız sualları oxuyuram. Bir çox tamaşaçılar təşəkkürlər bildiriblər və hansı ölkədən, hansı şəhərlərdən baxıblar, yazıblar. Amma vaxtımız az olduğuna görə tamaşaçı yazır, salamünaleyküm. Azərbaycanda xumus verdikdən sonra qəbz almaq vacibdirmi? Bəli, gərək müctəhidlərin fətvası budur ki, qəbz verilməlidir. Ki xatircəmlik olsun. Bəli. Toyda hansı musiqi aletlərinə icazə verilir? O musiqi aletləri ki, həlal aletlərdir. O gərək bir geniş izah olunur, mən qıssasını. Meyarı var usta. Meyarı qinadır. Əgər musiqi alet, qinaya məxsus alet ola. Qinanın meyarını. Ərz edirəm. Bu bir geniş ixtisaslı bəhsidir. Qina in tərifi budur ki, o səsi için, o avazı ki, o avaz haram məclislərə uyğundur. Fəqət orada olar. Bir sıra avazlar var. Helal məclislərdə də olar, haram məclislərdə olar. Qumarxanada da olar, lakin bir helal adi məclislərdə də olar. O avaz müştərək avazdır. O qina deyil. İxtisas avaz olsa ki, bu ancaq filan məclislərə aiddir. Yəni bir nəfər adətən barlarda belə bir musiqilər oxunur. Ona deyirlər qina. Münasib ləhv məclisləri. Qədimdə qinanı başqa mənada aydın boğaza salıb. Yox, o fətva içində var, deyim. Ləhv məclislərinə münasib olar. Məxsus olsa, ixtisas tapsa olar qina. Və o alətlər ki, bu musiqilər... Ancaq budur, müştərək alətlərimiz var. Bir sıra alətlər var, ancaq bu avaz ondan gəlməz. Ancaq bu notlar deyil. Bir sıra notlardırlar ki, o notlarda da həlal avazlar da olar. O olar müştərək alətlər. Doğrudur. Bunu bir sıra gərək genişdə ayrıca proqram dola ta qinanın həqiqəti tam aydın. İnşallah. Salam aleyküm. Sualım həc ziyarəti haqqındadır. Eşitmişəm ki,
qadın tək həcc ziyarətinə gedə bilməz. Bu düzdür? Yox, düz deyil. Müstəhəbdir. Qadının yanında məhrəm olsun. Vacib deyil. Yəni, bu bir müstəhəbbi hökmüdür. Bu vacib həccə aiddir. Vacibə həccə aiddir. Vaxtı gedir vacibə həccə, müstəhəbdir. Məhrəm olsun kənarında. Amma bu vacibi bir hökmü deyil. Hətta belə deyim. Əgər bir xanım müstəti oldu, gərək gedə həccə. Vəlo hətta həyat yoldaşı razı olmaya. Doğrudur. Çünki vacibdir. Vacibdir. Vacibi əməli gərək görə. Amma müstəhəbdir birinə o şərait quralar ki, məhrəm də kənarındırlar. Doğrudur. Vaxtımız tamam olur. Bir sual da oxuyaq. Sonuncu sual olaraq. Salam, axşamınız xeyir olsun. Allah verilişinizə bərəkət versin. Allah ustadın elminə verdiyi bərəkətini daha da artırsın. Bizlər də ondan bəhrələnmək nəsib eləsin. Mən ailə həyatı qurmaq fikrindəyəm. Öyrənmək istəyirəm. Kişi hansı halda qadına əmr edə bilər? Əvvəl ailə həyatı qurun, sonra olur. Mən birini bilirəm, evdən bayra çıxmaq haqda izni olmalıdır. Başqa haqqı var, qadın kişiyə əmir verə bilər, qadın kişiyə nə isə qadağa edə bilər. Ağadan məsləhət istəyirdim, hansı xanımla ailə həyatı qurum, ailədə necə olum? Öncədən təşəkkür edirəm, Allah razı olsun, köməyiniz olsun. Bu veriliş, bu sualın cavabı bir verilişlikdir. Bəli, bunu inşallah bir verilişdə söhbət edərik. Amma inşallah bu ailə qursun, bəli. Ta yavaş-yavaş bəhsləri yerinə düşər inşallah. Təşəkkür edir ustad, həm sizə, həm dəyərli tamaşaçılarımıza. Bilmirəm, vaxtımız var ki, biz ustad dua etsin, amin deyək, yoxsa yox. Hər halda bir qısa dua etmək qədər elə bilirəm, olar. Allahdan istəyirik, bizi dini tanıyıb, dini əməl eləyənlərdən qərar versin. İlahi, amin. Əhl-i beytin yolunu tanıyıb və əhl-i beytin yoluna sabit qədəm, möhkəm addım atalaq qərar versin. Amin, inşallah. Amin. Təşəkkür edir, ustad. Allah razı olsun. Bəli, dəyərli izləyicilər, verilişin vaxtı sona çatdı və hər birinizə öz təşəkkürümüzü bildiririk ki, sona qədər bizim verilişimizi izlədiniz. Bax, belə bir dərin mövzular ki, hər kəs Hətta hər bir ruhani belə bir mövzuların öhdəsindən gələ bilməz. Əhl-i Beytin vilayəti bu gözəl şəkildə Quran ayələrinə əsasən izah olunsun. Bu vilayət kanalında Mərifət Çeşməsi verilişində ərsəyə gətirilir ki, sizlər bəhrələnəsiniz. Hər axşam belə gözəl verilişlər yayımlanır. Baxın, bəhrələnin və təbliğ edin, yayın, qoyun, hamı baxsın. Və günü-gündən xalqımız ki, müsəlman xalqıdır, öz İslamın daha dərindən öyrənsinlər. Sağ olun, Allah amanda qalın, gecəniz xeyrə qalsın.